Başka dinlen. Noyabrın 14-də Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyxülislam Hacı Allahşükür Paşazadə Aşura günü ilə bağlı jurnalistlərə açıqlama verib. Şeyxülislam Müsəlmanlara başsağlığı verərək deyib ki, Allah bizim şəhidlərimizə, Kərbəla şəhidlərinə rəhmət eləsin. Başka dinlen. Başka dövlətdən gələn insanlar baxanda bizdən örnək alsınlar və bizdən qorxmasınlar ki, müsəlmançılıq budursa bundan qorxmaq lazımdır. O şəkildə tərzih saxlamaq, mən tərzih saxlamağın əleyhinə deyiləm və mən özüm tərzih saxlayıram İmam Hüseyn əleyhissalama və hətta ağlayıram da açıq deyib, amma o dərəcəsində götürüb özünü vurmaq, sinəni açmaq, ya da ki zəncir vurmaq, ya da kılınc vurmaq. Mən ömrümdə bunu eləməmiş, hələ uşaqlı da mən hələ o dövrdə ki, hələ yetkinlik yaşına çatandan bu tərəfə mən olmamışam. Başqalarını da buna mən dəvət eləmişəm. Allah Teala da nəsib olub bu günləri şeyxəm və bu şeyxülislam kimi də mən hamısını birliyə, vəhdətə və məzhəblərin birliyinə mən çağırıram. Allah bir daha şəhidlərimizi rəhmət eləsin, İmam Hüseyn şəhidlərini, Kərbəla şəhidlərini Allah Teala rəhmət eləsin. Və onunla beraber bizim şəhidlərimizi də Allah Teala rəhmət eləsin inşallah.